Adı müxtəlif qalmaqallarda hallanan və son günlər daha da aktivləşmiş kimi görünən deputat ağalar Vəliyevin şübhəli biznesi və bu işdə ayrı-ayrı dövlət qurumlarının yaxından iştirakı hər zaman yerli kütləvi informasiya vasitələrinin diqqət mərkəzində olub. Diyazın məlumatına görə bu barədə dəfələrlə araşdırma materiallar da təqdim edilib, amma nədənsə hörmətli ağalar müəllim və onun mətbu işini həyata keçirən səlahiyyətləri bu barədə susmağa üstünlük veriblər. Bugünlərdə daha bir şok məlumat ölkə gündəminə düşdü. Milli Məclisin deputat ağalar Vəliyevin oğlu Pərviz Vəliyevin xaricdə daha bir biznesi aşkarlaması faktı yerli kütləvi informasiya vasitələrində rezonans yaratdı. Həmin dönemde təxminən bir ay əvvəl söz gedən məlumatı araşdırmacı jurnalist Cavanşir Həsənli de yaymışdı. Məlumata deyilir ki, deputatın oğluna məxsus olan 4 mərtəbəli 4 ulduzlu otel Türkiyənin İstanbul şəhərinin Alemdar məhəlləsi Baş Mühasib küçəsi 10 ünvanında yerləşir. Otel Pərviz Vəliyevin 2015-ci ilin avqustun 24-də İstanbul Ticaret Odasında qeydiyyatdan keçirdiyi PS Group Turizm İnşaat Sənaye ve Ticaret Limited şirkəti üzərindən idarə olunur. Qeyd edək ki, Pərviz Vəliyev Azərbaycandakı PS Şirkətlər Qrupunun rəhbəri Dağalar Vəliyev bu şirkət üzərindən plastik pəncərələr istehsal edən fabrikin, beton zavodun və Mələk Ailə Uşaq Əyləncə Mərkəzinin sahibidir. Qeyd edək ki, Ağalar Vəliyev Azər Aqrar Tikinti Açıq Səhmdar Cəmiyyətinin Müşahidə Şurasının sədri, eyni zamanda Bakı Sumqayıt və Abşeron yaşayış binalarının tikintisi ilə məşğul olan Kristal Abşeron MTK-nın da sahibidir.